Şəhid olsam, atama deyin ağlamasın. Fəxr etsin ki, oğlu şəhidlik zirvəsinə uçalıb. Bu sətirlər vətən müharibəsinin şəhidi Seymur Sərxoşovun cibindən tapılan məktubda yazılıb. Vətənin çətin günlərində ona dayaq olan könüllü əsgərlərdən biri də Seymur idi. Hələ sağlığında igidliyi, mərdliyi ilə özünə ad qazanmışdı. Seymur yoxluğunun ailəsini necə sarsacağını da çox yaxşı bilirdi. Bəlkə də elə buna görə son sözlərində valideynlərinə möhkəm olmağı, onunla fəxr etməyi vəsiyyət etmişdi. Bizə deməmiş, gedib könüllü yazılmışdı. Biz onda xəbər bildik ki, ayın 29-da ona hərbi komissarlardan kağız gələndə biz bildik ki, dedi, bəs Seymur bu nə? Dedi, özüm könüllü yazılmışam, gedirəm döyüşəm. Anca dedi ki, İrəli, vətəni müdafiə eləməli, vətəni azad eləməli. Döyüş yoldaşlar ondan çox danışır ki, çox cəsurdur, qorxmazdı. Seymurun anası deyir ki, oğlum şəhid olanda 33 yaşı var idi. O yaşa qədər həyatın hər üzünü görmüşdü. Bunun üçün də yaşından müdrik düşünər, qərar verməzdən öncə yüz ölçüb bir biçərdi. 33 illik ömründə ən qətiyyətli qərarını isə müharibəyə könüllü yazılan gün vermişdi. O yaşıyla o bəlkə də bir 50-60 yaşındanın hərəkətlərini eləyərdi. Hətta müharibə yola düşdüyəndə belə, onda da gülə-gülə getdi. Məktubu atasını çağırdılar bayankomata, əşyalarımı verəndə. Özü əli ilə yazıb qoymuşdu cibinə atasına. Seymur yazdığı son məktubunda təkcə üzünün yox, bütün şəhidlərin ailələrinə demək istədiklərini qələmə almışdı. Torpaq üçün canından keçənlərin, torpaqla yoğrulan qanının bayraqlara hopduğunu bildiyi üçün yazılmışdı o məktub bəlkə də.